Salam uşaqlar. Bu günlər 9-cu sinifin buraxılış imtahanı olub, 2-ci mərhələ. Sualların bəziləri ilə tanış olaq. Birinci sualda deyilir ki, bərabər yanlı ABC üç bucağı verilib və AB tərəfləri ilə AC tərəfi bərabərdir. Bucaq A bərabərdir 50 dərəcə olarsa, təpə bucağı tapın, yəni bucaq B-ni tapın. Təpə bucağı tapanda 180-dən çıxarıq. 50-lərin cəmini, yəni 2 vurulsun 50-ni, cavab edər 80. Oldu təpə bucaq 80 dərəcə. İkinci misalda deyilir ki, əbob 17 ilə 34 verilib və bunların əbobunu tapın. Evklid üsulundan istifadə etməklə əbobun ortaq vuruğu mötərizə xaricinə çıxarsam, 17-ni mötərizənin xaricinə çıxarsam, edər 17 vurulsun əbob 1 ilə 2. Əbob 1 ilə 2-nin əbobu 1 olduğuna görə 1-i də 17-yə vuranda doğru cavab edir 17. Test toplusundakı tənliklər, bir məhsulu tənliklər dərsindəki misallardan biri eyni ilə düşüb. Deyilir ki, kater durğun sudakı sürəti 25-dir, çayın axınına qarşı sürət 21-dir, katerin çayın axını ilə sürətini tapın. 25-dən 21-i çıxaran bu olar çayın axma sürəti. Çayın axma sürətini katerin durğun sudakı sürətinin üzərinə gələndə onun çayın istiqamətində getdiyi sürəti tapmaq olur və bu da edər 29. Test toplusunda tənliklər sistemi dərsində bu iki ardıcıl misal deyilənə görə eyni ilə düşüb. Yəqin variantlar müxtəlif olanlara düşüb ayrı-ayrılıqda. Birinci deyilir ki, tənliklər sistemindən y kvadratını tapın. İkinci tənliyin hər iki tərəfini kvadrata yüksəksəm, onlar birinci ilə ikincinin hasilinin iki misli üstə gələk birincinin kvadratı, topla ikincinin kvadratı bərabərdir. Üçün kvadratı, yəni 9-a. Daha sonra tərəf-tərəfə birinci tənliklə ikinci tənliyi çıxsam, x kvadratları və 2xy-ləri islah gedər. 2y kvadratından da y kvadratını çıxanda edər 1. Yəni ondan da 1-i 9-a çıxanda edər 1. Digər tənliklər sistemində isə həm iki qayda ilə yenə ikincini kvadrata yüksəlsəm, onlar 9, yenə tərəf-tərəfə çıxsam islah gedər, 3y kvadratından y kvadratını çıxarında edər 8 və doğru cavab edər 4. 5-ci misalda deyilir ki, 29 hansı ardıcıl ədədlər arasında yerləşir? Kök altında 29, kökdə 25 ilə kökdə 36-nın arasında yerləşir. Kökdə 25-dən 5 çıxar, 36-dan da 6 çıxar. 5 və 6 arasında. 6-cı misalda deyilir ki, kvadratın sahələri cəmi 61-dir və tərəfləri tam ədədlərdir. Böyük tərəfin perimetrini tapın. Birinci kvadratın tərəfinə A desəm, onda olar A kvadratı topla. İkincinin tərəfinə B desəm, B kvadratı bərabərdir 61. Hər ikisi tam ədəd olduqlarına görə 25 ilə 36-nın cəmi 61-i verir. Deməli, A oldu 5, B oldu 6. Böyük tərəfin perimetrini istədiyinə görə 6-nı 4-ə vururam, 24. Kiçik tərəfin perimetrini istəsəydi, 5-i 4-ə vurardım, edəcəkdi 20. 7-ci misalda deyilir ki, y bərabərdir 2x çıxılsın, topla 6-nın qrafikini qurun. Deməli, koordinat oxlarını çəkmişəm. X-a 0 verəndə 2-ni 0-a vurub, üzərinə 6 gələndə 6 edir. Deməli, y aldı 6 olur. Y-a 0 verəndə isə 2x bərabərdir mənfi 6-dan, x olur mənfi 3. Daha sonra koordinat oxlarını yazıram, x, y qoyub, əvvəlcə 6, 0, daha sonra 0, mənfi 3 nöqtələrini tapıram. 0, 6, x, 0 olanda y olur 6. x, mənfi 3 olanda y olur 0. Qeyd edirəm nöqtələri və koordinat oxunu çəkirəm. Bu da oldu bizim bu funksiyamızın qrafiki. 8-ci misalda deyilir ki, 8 faktorial bölünsün, permütasiyon 6-nı hesablayın. Deməli, 8 faktorial qalır. Permütasiyon 6-nın yerinə 6 faktorial yazsam, olur 8 faktorial bölünsün 6 faktorial. Bunlar ixtisar gedər. 8 faktorialın 6 faktoriala qədər olan hissəsi ixtisar gedər və onlar orada qalar 7 vurulsun 8. 7-nin də 8-ə hasili edər 56. Deməli, doğru cavab oldu 56. 9-cu misalda deyilir ki, A çoxluğunda 11, 25, 22, 44, 56 ədədləri verilib. Bu çoxluqdakı neçə ədəd 11-ə tam bölünür? Deməli, əvvəlcə 11-in 11-ə bölünən ədədləri seçək. Deməli, 11,
22 ve 44. Deməli 11-ə bölünə ədədlər 11, 22, 44 oldu. Doğru cavab olar 3. Daha sonra 3 torbada ümumi 40 kilogram un var. Birinci torbada bütün unun 40%, ikinci torbada onda 3 hissəsi varsa, üçüncü torbada nə qədər un var? Deməli, birinci torbada 40%-dirsa, 40-ın 40%-ni tapanda 40-a vurub 100-ə bölərəm, cavab edər 16. Birinci torbada 16 kilogram un var. İkinci torbada 40-ın onda 3 hissəsi, yəni 40-ona bölüb 3-ə vuraram, o da edər 12. Üçüncü torbada isə tapanda 40-dan 16 ilə 12-nin cəmini çıxaram, cavab edər 12 kilogram. Deməli, üçüncü torbada 12 kilogram un var. 11-ci misalda deyilir ki, kökdə 25 ilə kökdə 16-nın fərqini 2-yə bölək. Kökdə 25-dən 5, kökdə 16-dan isə 4 çıxır, 5-dən 4-ü çıxıb 2-yə böləndə cavab edər 2-də 1, yaxud da 0, tam onda 5 oldu. İndi bu misal dəqiq bilmirəm, tam belə idi. Yəni, bu şəkildə uşaqlar verib. 13-cü misalda deyilir ki, birinci həddi, ədədi silsilənin birinci həddi 3-dür. Silsilə fərqi 2 olarsa, 4-cü həddi, yəni A4-ü tapın. A-in bərabərdir. A1 üstə gələk in minus 1D düsturundan istifadə etməklə, inin yerinə 4 yazsam, A4 bərabərdir. A1 üstə gəlinsin, 3D olar. A1-in yerinə 3, D-nin yerinə 2-ni yazsam, 3-ün üzərinə 6 gələndə doğru cavab edər 9. 12-ci misalda deyilir ki, kvadratın perimetri 44 olarsa onun sahəsini tapın. Perimetr 4 kvadratın tərəfi A olduğuna görə perimetr 4A-ya bərabərdir. P-nin yerinə 44 yazsam, 4 vurulsun A-dan, A-nı 44 bölünsün 4, yəni 11 olduğunu tapdım. Kvadratın sahəsi onun tərəfinin kvadratına bərabərdir, yəni 11-in kvadratı, edər A kvadratının da yerinə 11-in kvadratı yazsam, doğru cavab edər 121, deməli kvadratın sahəsi oldu 121 cm. 14-cü misalda deyilir ki, 7219 vurulsun, 35274-ün kvadratının üzərinə 7 gəldikdə alınan ifadənin qiymətinin 4-ə bölünməsindən alınan qalığı tapın. Aydın məsələdir ki, 4-ə bölünmə əlaməti son 2 rəqəmi 4-ə bölünür. Ədədlər 4-ə bölünür. Onda 19-un 4-ə bölünəndə 7219-un 19-undan gedir söhbət. Qalıq 3 olur. Çünki 16 tam bölünür 4-də. 74-ün də qalığı 2 olur. 72 bölünür. 2 qalıq qalır. 3-ün 2-yə hasil edir 6. 6-nın kvadratının üzərinə 7 gələndə edir 43. 43-ün 4-ə bölünməsindən alınan qalıq edir 3. Yəni 40-ı 4-ə bölürəm. 3 qalıq qalır. 10 tam qalıqda 3. Doğru cavab oldu 3. Bu misalda deyilir ki, 18-in kvadratı çıxılsın. 8-in kvadratı bərabərdir sual. Bu, müxtəsər vurma düsturudur. Bir dəfə 18-dən 8-i çıxıb, bir dəfə də 18-in üzərinə 8-i gələrəm. 18-dən 8-i çıxanda edir 10, 18-in də üzərinə 8-i gələndə edir 26, cavab da edir 260. Bu misalda deyilir ki, kök altında 75 çıxılsın, kök altında 12 bölünsün. 3 ifadəsinin qiymətini tapın. 75-i 25 vurulsun 3 yazsam, 25-dən 5 çıxar, 3 qalar. 12-ni 4 vurulsun 3 yazsam, 4-dən 2 çıxar, 3 qalar. Və bölünsün 3 yazsam, 5 kökdə 3-dən 2 kökdə 3 çıxanda 3 kökdə 3 edər. 3 kökdə 3-ü də 3 kökdə 3-ü də 3-ə böləndə cavab edər kökdə 3. Maraqlı məsələlərdən biri bu idi. Deyilirdi ki, AB BC-yə perpendikulyardır. ABC üç bucağında AO ilə CO tənbölənlər olarsa, rənglənmiş hissənin sahəsini tapın. Deməli uşaqlar, tənbölən varsa, deməli daxili çevrədən danışılır. Daxili çəkilmiş çevrənin çəkilməmişdir daxilinə çevrə, mən çəkmişəm. Daxili çəkilmiş çevrənin radiusu tənbölənlərin kəsişmə nöqtəsində yerləşir mərkəzi, yəni çevrə mərkəzi kəsişmə nöqtədədir. Onda əvvəlcə betonuzu tapaq. AC-ni tapanda AB ilə BC-nin kvadratlarının cəmini toplayaram. O da edər 10. Deməli, AC oldu 10. Tərəfləri verilən düz bucaq, üç bucağın radiusunu, daxilə çəkilən çevrən radiusunu tapanda katetlərin cəmləyib betonuzu çıxab yarıya bölərəm. Bu olar onun radiusu.
Böyük üç bucağın sahəsindən kiçik bucağın sahəsini çıxsam, bizə verə rənglənmiş hissə. Rənglənmiş hissəni tapmaq üçün, deməli, əvvəlcə A5-3 bucağın sahəsini tapıram, katetləri hasilə yarısı. Daha sonra A5-3 bucağının sahəsini tapıram, o da oturacağı vıraq hündürlüyünün yarısı. Çıxandan sonra cavab edər 24. Satıcı 63 yumurtanın qiymətinə 84 yumurta satmışdır. Satıcı neçə faiz ziyan etmişdir? Demə, sual belə idi uşaqların yazdığına görə. Əvvəlcə satılan miqdarı məxrəc yazıram. Satacağı, yəni satmaq istədiyi miqdarı isə surətdə yazıb bölürəm və 100-ə vururam. Onda olur 4-də 3, 4-də 3-ün də 100-ə vuranda 75%. Bu 75% gəlir əldə eləyib. Yəni 75% alındısa, deməli bu 25% ziyana düşüb. 100-dən də 75% çıxanda cavab edir 25%. Deməli, satıcı 25% ziyan etdi. Həmişə 100-dən kiçik olanda ziyan edilir, 100-dən böyük olanda isə deyirik ki, gəlir əldə etdi. Mənfi 2 AB-nin kubu ifadəsinin qiymətini hesablayın deyirdi. Mənfi 2-nin kubu edər mənfi 8, A-nın kubu B-nin kubu. Bu da digər bir misal. Deyilir ki, rasional ədədləri seçin. Uşaqlar, pi varsa deməli o irrasionaldır. İrrasional ədədlərlə, rasional ədədlər haqqında yada salma deyim ki, rasional ədədlər kök altından çıxan ədədlərdir. Rasionallar isə kökdən çıxmırlar və yaxud da yəni onun sonunu kəsr şəklində yazmaq mümkün deyil. Burada birincidə pi 3,14 deyilsə də o rasionaldır. Pi deyil, irrasionaldır. İrrasional ədəd olduğuna görə birinci variant çıxdı. 9-dan 3 çıxır, deməli buna 3 yazıram. Kökdə 7 kökdən çıxmır, irrasionaldır. Kökdə 3 də irrasionaldır. Deməli, kök altında, tangens 60 dərəcə, kök altında 3-dür. Bu da irrasionaldır. Deməli, təkcə oldu 9 rasional ədəddir. Sağda bir bərabərsizlik idi. 2x üstə gələk 6 böyükdür 0-dan. Onda 2x böyükdür mənfi 6-dan və x böyükdür mənfi 3-dən ciddi bərabərlik olmalı idi deyəsən. Dəqiq deyil bu məlumat. Yəni, ciddi bərabərlik olsa, eyni qayda ilə yazılır. Bir dənə mənfi 3-dən müsbət sonsuzluğa yazıram. Mənfi 3-ün tərəzəsi düz mötərizə olur. Sonra belə bir sual idi ki, bucağı verib, deyir, burada neçə bucaq görürsünüz? Bu da test toplusunda çoxdur. Baxın, bu birinci bucaq, bu ikinci, bu üçüncü bucaq, bu dördüncü bucaq, bu beşinci bucaq, bu da ən böyük bucaq, altıncı bucaq. Deməli, burada 6 ədəd bucaq var. Üç bucağın təpə bucağı 65 dərəcədir və yan tərəfə çəkilmiş hündürlüklər arasındakı bucağı tapın deyir. Üç bucağı çəkək. Təpə bucağı 65 dərəcədir. Yan tərəflərə perpendikulyarlar çəksək və bunlar arasında qalan bucağı istəyir. Ona görə də 180-dən biz bilirik ki, 4 bucaqlı alındı içəridə. 4 bucağın 2 bucağı 90-dırsa, digər 2 bucağı da 2 bucağın cəmi 90-90-180-dirsə, digər 2 bucağın da cəmi 180 olmalıdır ki, bu 360-a tamamlansın. Onda 180-dən 65-i çıxaram, 115-i 115 oldu. Bizə istənilən bax. 24-cü misalda deyilir ki, 5-də 2-nin sürət və məxrəcinə hansı ədəd əlavə etdikdə 4-də 2 alınar. Deməli, yazırıq. 5 üstə gələk 2, 2 üstə gələk 2, çünki 2 eyni bir ədəddir. Bərabərdir 4-də 2. 4-də 2-ni xısar edəndə 2-də 1 qalır. 2 vurulur 2 üstə gələk 2 olur 4 üstə gələk 2 qız. 1 vurulur 5 üstə gələk 2 bərabərdir 5 üstə gələk 2 qız. 2 qızdan 2 qız çıxanda edir 2 qız. 5-dən də 4-ü çıxanda edir 1. Deməli, 5-də 2-nin sürət və məxrəcinə 1-i əlavə etdikdə edər 6-da 3. 6-da 3-ü də xısar aparanda 2-də 1 edər. İlə 2-də 1 4-də 2 olar. 25-ci sualda deyilir, AOC 70 olarsa ABC-ni tapın. Uşaqlar, AOC mərkəzi bucaqdır, ABC daxilə çəkilmiş bucaqdır. Əgər eyni qövsə söykənirlərsə, mərkəzi bucaq daxilə çəkilmiş bucaqdan 2 dəfə böyükdür. Deməli, 70-in yarısı edər 35, ABC bucağı daxilə çəkilmiş bucaq oldu 35 dərəcə. 26-cı misalda deyir, 3 bucaq ABC ilə A1, B1, C1 oxşardılar və bunların tərəfləri nisbəti 9-dur. A1-in B1-ə nisbətin AB-yə nisbəti, AB nisbətin AC-yə nisbəti 9-dur. Bəs deyir, B1-C1-in BC-yə nisbəti nədir? Aydın məsələdir ki, iki tərəflər nisbəti bərabərdirsə 9-a, deməli, 3-cü tərəfdə elə 9 olacaqdır. Bu, şahi çox asan misal idi. Misalda deyilir ki, şua bucağı dərəcə
ölçüsü 40 ve 70 olan iki bucağı ayırıp bu bucakları tapın. Bu bucağı tapın. Şu anı bu bucak bu da şu an şu an 40-70 dereceli iki bucağı ayırıbsa bu bucağı tapanda 40 ile 70'in cəmini taparam. Bu da edər 110. Deməli verilən bucak 110 dərəcədir.